Etibarlılığın inkişaf etdiyi bir mühit əməkdaşlara öz potensiallarını tam şəkildə göstərmə imkanı yaradır. Belə ki, onlar bilirlər ki, şirkət onları hər zaman dəstəkləyəcək və onların fikirləri hər zaman şirkətdə qiymətli hesab ediləcəkdir. Etibarlılıq dəyərimizin altyapısında olan üç ana fikir var. Bunlar inam qazanmaq, şəffaflıq və keyfiyyətli işdir. Şəffaflıq dediyimizdə şirkət məlumatlarının tam şəkildə qərarların, proseslərin, dəyişikliklərin, hətta şirkətin uğurlarının və uğursuzluqlarının əməkdaşlarla şəffaf paylaşılması bir növ şirkət əməkdaşlarının şirkətə bağlılığını artırmış olur. İnam qazanılmış bir şirkətdə öz potensiallarını çox rahat şəkildə göstərmə imkanları olur. Keyfiyyətli iş altyapımızda biz müştərilərimizə öz işimizi keyfiyyətli şəkildə görməklə yüksək səviyyədə xidmət verməyimiz sonda müştərilərimizin bizi hər zaman seçim etməkləri və etibarlılıq və loyallığın artırılmasında imkan yaradır.